Ermənistanın baş naziri Nikol Paşinyana qarşı sui-qəsd olması haqqında məlumat yayılıb. Bu haqda erməni sosial media fəalı Anna Bağdasaryan yazıb. Bağdasaryan bugün səhər saat 10:45-də Nikol Paşinyan hərəkətdə olan kortecinə silahlı hücum olmasını deyib. Baş nazir Nikol Paşinyanın avtomobil kortecinə 3 nəfər əli silahlı şəxs hücum edib. Yaxınlıqda 20 dəqiqəyə yaxın atışma səsləri eşidilib. Baş nazirin xəsarət alması haqqında xəbərlər gəzir. Yəqin hökumət rəsmiləri açıqlama verər. Qeyd edək ki, bugün İrəvanda Nikol Paşinyan hökumətinə qarşı ümumxalq itaatsizlik nümayişi keçiriləcək. Bu xəbərlərin yayılması isə İrəvanda vəziyyətin nəzarətdən çıxması anlamına gəlir.